Dünya musiqi tarixində əfsanələşən Liverpoolun Beatles qrupu. Eyni zamanda qrup yaddaşlarda bir çox məşhur fotolarla qalıb. Onlardan biri də fotoqraf Harry Benson tərəfindən fotolentin yaddaşına həkk edilən Yastıq Döyüşü adlı fotodur. Əslində fotoqraf Harry Benson xatirələrində yazır ki, həmişə ciddi bir jurnalist olmaq istəyirdim. Rock and roll tarixini yazmaq istəmirdim. Fotonun yaranma tarixi isə çox maraqlıdır. Belə ki, 1964-cü il axşamı qrup üzvləri konsertdən sonra otel otağında istirahat edir. Bu zaman menecer Brian Epstein I Hand to Your Hand adlı mahnının hit paradlarını